Moskvada Xalq Təsərrüfatı Nailiyyətləri sərgisindəki Azərbaycan pavilyonunda yeni sərgi açılıb. Şəhərlərin Melodiyası sərgisində Azərbaycanın tanınmış rəssamı Bayram Salamovun 20-dən çox rəsm əsəri təqdim olunub. Ekspozisiyada fırça ustasının Şərq gözəlləri, Avropa şəhərləri, eləcə də Azərbaycanla bağlı əsərlərini, milli musiqi alətlərinin əks olunduğu tabloları görmək mümkündür. Bu sərgimdə təqdim olunan əsərlərdə çalışmışam ki, bir çox mövzuları əhatə edim. Kompozisiyalarda sevgini, müxtəlif şəhərləri, sakitliyi, məhəbbəti, hətta romantikanı da görə bilərsiniz. Mənim üçün əsas odur ki, insan rəsmə baxarkən onun rəngarəngliyindən də zövq ala bilsin. Sözsüz ki, əsərlərim arasında şərq üslubu, həmçinin millilik və vətən mövzuları xüsusi yer tutur. Əslən Şəkidən olan rəssamın əsərləri Moskva ilə yanaşı Rusiyanın bir çox şəhərində, eləcə də Azərbaycan, Almanya, İtaliya, Çexiya və Kipr'da keçirilən sərgilərdə də nümayiş olunub. Sərginin açılış mərasimində çıxış edən qonaqlar da Bayram Salamovun yaradıcılıq xüsusiyyətlərindən danışaraq vətənə olan sevgisini özünə məxsus ahənglə təcəssüm etdirdiyini vurguladılar. Sərgidə Azərbaycanla bağlı konkret mövzular təqdim olunmasa da, Azərbaycan ənənələri, mədəniyyəti, Azərbaycan ruhu bütünlüklə buradakı rənglərdə və nümayiş etdirilən subyektlərdə öz əksini tapır. Bununla da rəssam vətənə Azərbaycana olan məhəbbətini zəngin kolorit və süjetlərin köməyi ilə çatdırmağı bacarıb. Uşaqların Beynəlxalq Müdafiəsi gününə həsr olunan Şəhərlərin Melodiyası sərgisi sentyabrın sonuna kimi davam edəcək. Təsviri sənətlə maraqlananlar Moskvadakı Xalq Təsərrüfatı Nailiyyətləri sərgisindəki Azərbaycan pavilyonunu ziyarət edə bilərlər. Zakir Musayev, Gülnaz Hacıyeva, Zaur Hüseynov, Rəşidə Zülfüqarova, Mədəniyyət xəbərləri.